Salam Qirayət ana. Salam oğul. Siz 3 evladınızı bu vətən üçün qurban vermişsiniz. İkisi döyüşlər zamanı şəhid olub. Bəli. Biri isə qəlpə yarası alaraq daha sonra, illər sonra... 2 evladı yetim qalıb. Bəli. Və həm də sizi digər şəhid analarından fərqləndirən xüsusiyyət ondan ibarət ki, sizin hər iki oğlunuzun da qəbri düşmən tapdağındadır. Bəli, mən oğlanlarımı ağlamaq üçün hamı qəbri üstə çıxır bayramda, xonça vəzir, gül aparır. Mən də oturub şəkilin qabağında oturub ağlayıram. Mənim oğlanlarımın ikisi şəhid olub, onun adına bir dənə heç bir yerini dəfələrlə də rayonda demişəm, deyib adam alınanda verərəm. Nə olur, adamı və heç hanı alırlar. Mənim oğlan, istəyərəm ki, mənim də oğlanlarım bu televizorda göstərilər şəhid anaların nə cür qiymətləndirirlər. Mən o qiyməti görməmişəm. Mən də istəyirəm, mənim də övladlarımın adına bir təşkilat olsun, məktəb olsun, kütə olsun. Mən də elə bir baxım, təsəlli tapım. İlqar və etibar bu şəkildə bəli, də görürüm. Bəli, ilqar, etibar. Özü hansı göstərin də mənə, hansı ilqar? İlqar budur, Şirin Mirzəyevin batalyonda olubdur. Bəli. Minya düşüb. Bunu bəli. Başına snayperlə vurublar, etibarın. Bəli. Bir ildə 2 şəhid mənim üstümə gəlib. Eyni ildə? Bəli, 93-də... Harada oldu, harada? Ağdamda olublar, ikisi də Ağdamda. Döyüş zamanı olublar. Öz əskərliklərin... Bunlar tərifnamə gəlib üstümə, bax, and olsun Allaha. Bula qadarız deyirlər, nə bilim, uluslar. Hamısından gedənlərdən tapıb bir dəfə jurnalist gəlmişdi, göstərmişdim. Bula qadarız gəlib ki, ana, sən belə övladlar böyütmüsən. Mən bunlara yazdığım məktubları bir dəfə jurnalistə göstərmişəm. Oğul, hələ o vaxt müharibə yox idi. Cəsur olun, mətin olun, qoçaq olun, üstümə general olun gəlin. Nə bilim, bax, mən məktublarımda bunlara elə yazmışam. Bunları vətənpərvər öyrətmişəm. Hamısı Xocalı alınanda bu oğlan saat 4-də Moskvada idi. Samolyotla suf gəlib, nə qədər elədim ki, qayıtmadı. Getdi Çinində Xocalıda nə qədər meyit daxıyıb oğlan. Bu da dayanmadı ki, qardaşım getdi, öldü, mən də gedirəm. Hər ikisi qoçaq, cəsur, döyüşüblər, döyüşdə olublar. Valla, bunlar alverdə zədə olmayıb, onu tutayım ilacım. Üçüncü oğlumuz necə oldu? Üçüncü oğlum da Ağdamda qəlpə yarasından atırdılar qapımızdan bu yasta başımızın üstünə. Uşaqların yasını verə bilmirdik, and olsun Allaha. Qəlpəni nə tər turladılarsa, pəncərələrin şüşəsini fırıldatdı göyə, qəlpənin biri də uşağın buradan gözünün üstünün ətin zadını apardı. Gözünə dəymədi, bax, alnını cümüyü görüldü. Hə, o da elə yaralanmışdı, 2 uşağı da yetim qaldı, o da öldü. Dayındı, o dördüncü oğlunuzda? Dördüncü oğlum da yenə qaça qaç, vur, ha vur, qaçırdıq, yenə qayıdırdıq da evə. Yenə qaça qaçda ermənilər nə tər atdılarsa son zamanlar. Dedilər ki, ta gəlib adam alırlar. Bunlar ayrı-ayrı. Mən elə bir qabaqca mən aparıb başqa yerə qoymuşdular uşaqları, balaca uşaq var idi. Ona görə məni başqa yerə qoymuşdular. Gəldim ki, bəs Vidadi, adı Vidadidir. Avariya düşüblər, maşını 10 metr bunu dərə aşağı turlayıb maşın. Beli qırılıb. Nə qədər əlimizdə, ozumuzda vardı, töhdük də tam sağalda bilmədik. Elə birinci qrup 50 adı verdi, özə Moskvada veriblər ona birinci qrup 50. İndi də şikas yanı yaralı. Siz özünü. Baxırsınız. Bəli, ona təkcə mən baxıram, ta kim var, heç kim yoxdur. Amma özünüz də xəstəsiniz. Özüm xəstə, qılçalarım, başım, desəm ki, ağrımayan yerim yoxdur. Təzyiqim 260 kimim, bu saat təzyiq olur, mənim 260. Bunlara baxıram, balama baxıram, sağıma soluma baxıram, ürəyim açılan yer yoxdur. Yaşadığımız yerdə şəraitsiz. Xəzər rayonu, biz ona qəsəbəsi. Bəli, Xəzər rayonu, biz ona qəsəbəsində yaşayırıq. Haradır bura? Bura ilə Xəzər sanatoriyasında, aptek olub da bura? Bəli, yaşadığımız otaq aptek olub, özə bu vəziyyətdə döldü onu. Bəli. Özümüz bu dərəcə biraz babatlaşdırmışıq. Sizə bu bəli. Vaxta qədər rayon icra hakimiyyətindən gələlər, maraqlanalar sizinlə olub belə bir şey? Xeyr, xeyr oğul, olmayıb, heç mən özüm də getməmişəm, heç bir qapı döyməmişəm.
ki, mənə ev verin, nə, elə, başım bu xəstəyə ilə qarışıb ki, evdən özüm də xəstə düşdüm. Ancaq buna qulluq edirəm. Hal-hazırda sizin müalicəyə ehtiyacınız var? Bəli, müalicə yox, ta yeriyə bilmirəm. Mən ta elə deyirəm, mən öləcəm, o balam qalacaq ortalıqda. Da mən elə o dərəcədə xəstəyəm. Başıma qan çatmır, yüksək təzyiqim var, qılçalarım tutulub, belim ağrıyır, nə bilim, ağrımayan orqanım yoxdur. Heç vaxt müraciət eləməmişsiniz, deyəm? Xeyr, yalan deyə bilmərəm, eləməmişəm. Heç bir yerə eləməmişəm, nə bilim. Amma indi vəziyyətiniz olduqca ağırdır. Vəziyyətim ağırdır, oğul. Ona görə getməmişəm ki, nə bilmək, valla. Şəhid anələrini televizorda göstərir, onlara həsəd aparım. Az qallam deyim ki, mən də şəhid anası olaydım. Da mən elə yanıb tökürürəm, onu elə deyirəm. Bəs bu təri oğlu ölən anaları. Hələ indi buranı çox çətinliklə almışım. Mənim aşağıda yaşadığım otağı görsən, deyərsən, bura heç o küçədə zibil yığanları da qoymarsan. Ora ki, burada mikrof, xəstə, kanalizasiya axır. Amma siz bu dövlətin müstəqilliyi üçün iki evladınızı qurban verdiniz. Bəli, vermişəm. Üçün vermişəm. Dördün vermişəm. Amma bayaq mən çəkilişdən qabaq söhbətimiz zamanı siz bildirdiniz ki, mən heç də peşman deyiləm, fəxr edirəm ki, mən bəli, bəli. Mən özüm doğrudan da onlarla fəxr edirəm. Nə yaxşı, mən şəhid anasıyam. Mənim oğlum oğruqda ölməyib. Adam vurub öldürməyib. Mən bunların şəkili ilə fəxr edirəm. Bunlarla otururam, bunlarla dururam. Bax, bu şəkillərlə. Nə yaxşı, mən böyütdüyüm övladları əskər gedəndə də bəyək dedim. Hamısına məktubumda demişəm, komandirlərin sözünə baxın. Möhkəm olun, cəsur olun, qoçaq olun, vətənpərvər olun. Bunlar gedəndə mən dedim ki, yoldaşım dedi ki, bunlar niyə yatıb evdə, bax. İnan ki, hamımız Allaha and içirik, and olsun Allah. Niyə yatmışsınız? Valla, xalqın bir oğlu ölür, siz niyə yatmışsınız? Bunların ikisi də getdilər heylə. İkisi də belə üstümə qoşa meyit gəldi. Buna yer durmurdu, mən dedim, istəmirəm. Gətirməyin onu mənim üstümə. Da mən nəyəm mən? Ürəyim yara bağlayıb, mən ağarım başına dönüm. Dövlət tərəfindən də demirəm, Allah Prezidentimizin canı sağ eləsin, bunlara ayırdığı pulla dolanır. Ayrı mənim heç bir yerdən köməyim yoxdur, nə malicəmə, nə uşağımın malicəsinə heç bir yoxdur. Çox yaxşı vardı ki, siz çox doğru qeyd elədiniz ki, sizin bu evlatlarınızı ağlayacaq qəbirləri belə yoxdur. Yoxdur. Çox adlarına bir küçə olsa və yaxud oxuduğu məktəblər, onların adına olsa bir təsəlli yeriniz olar. Bəli, olardı. O vaxt çalışdım. Olardı. Mən bayram olanda hamı qəbir üstə gedir, xonça bağlayır, gül alır. Mən də gedirəm o şəhidlər xiyabanı, bu zomlada şəhidlərin qəbri var. Bəli. Gedirəm onların üstünə, bax, bunların adı haq. Mən ağayrım, bara gedim. Mən də baxıram, orada bir oğlan var, mən bu İlqar oğluna oxşuyur. Gedirəm onun, Tosin elə bir budumuna oxşuyur. Heç onların da elə belə düzüflər, şəhidləri ayrı bastırıblar. Ayrı qəbir sanlıqdır. Gedirəm ora. Onlar da bizim balamızdır, dənə var. Nəsə, ictimaiyyətə deyəcəyiniz bir sözünüz var mı? İctimaiyyətə deyəcəyim sözüm odur ki, bu övladlarımın mən ölməmiş, mənim 73 yaşım var. Mən ölməmiş bunların, bilim ki, bunların adına bir yer oldu, məktəb oldu, küçə oldu, nəysə bir məhsə oldu. Bir də mənim sizdən dönə-dönə xahişim odur ki, dövlətimizdən mənim bu balamın sağalmasına özümə köməkli eləsinlər ki, mən də ona baxım. İnşallah olar. Mən nə bilim. İnşallah. Biz də çox arzu edirik ki, gələn dəfə sizi öz evinizdə gəlib çəkək ki, rahat şəraitli bir evinizdə. Şəraitimiz yoxdur. Yox. Və siz yaşlı xanımsınız, həm də eyni zamanda birinci qrup əllə baxmaq çox ağırdır. Bəli, ona baxıram. Ona baxıram. Özüm sürünə ona baxıram. Nə var? Övladımdır. Yenə ağlayıram, deyirəm, dalda da ağlayıram ki, ay Allah, mən öləndə buna kim bağlayacaq? Ağlamayın, siz
qarşısında baş əyiləcək bir anasız, əl öpüləcək bir anasız. Ağlamayın.